Azərbaycan Prezidenti İlham Əliyev Ukraynaya fövqəladə və səlahiyyətli səfir təyin edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Elmira Hüseynqızı Axundova Azərbaycanın Ukraynada fövqəladə və səlahiyyətli səfiri təyin edilib. Prezidentin digər sərəncamı ilə Azər Xudayaroğlu Xudiyev Azərbaycanın Ukraynada fövqəladə və səlahiyyətli səfiri, eyni zamanda Azərbaycan Respublikasının Demokratiya və İqtisadi İnkişaf Uğrunda Təşkilat QUAM yanında daimi nümayəndəsi vəzifəsindən geri çağırılıb.